paylaşın. 2022 2023 tədris ilində yeni dərsiniz mübarəkdir. Hər birinizi təbrik edirəm. Hər birinizə sağlamcan, savadlı, sağlam, xoşbəxt olmağı arzulayıram. Bugün 15 sentyabr, bilik günümüzdür. Hər birinizi təbrik edirəm. İlk dərsimiz Qarabağ, Azərbaycandır. Niqafa, ümidimizi oxuyaq. Uşaqlar, sinifiniz Şəhid Rüfət Maylov Bəhram oğlunun adını daşıyır. Keçən illərin vermişsiniz, yaşadırsınız. Siz indi bir dəqiqəlik sükutla ayağa qalxaq və bir dəqiqəlik sükutla 44 günlük vətən müharibəsi şəhidlərimizi və şəhidimiz Rüfətin Maylovun simasında bütün şəhidlərimizi Qarabağ döyüşlərində 20 yanvar, Xocalı, Şuşa digər vətən uğrunda canlarını fəda edən və bilirsiniz ki artıq balaca deyirsiniz 3-cü sinifdə oxuyursunuz, ayın 12-si 13-ü də şəhidlərimiz var. Göyçayada bugün 3 şəhid gəlir. Allah bütün şəhidlərimizə rəhmət eləsin və bir dəqiqəlik sükutla bütün şəhidlərimizin ruhunu gəlinliyinə şad edək. Yad edək. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Əyləşin. Buyurun müəllimə, biraz tariximizdən yüngül danışın müharibə haqqında. Uşaqlar, bilirsiniz ki, deməli, bizim vətənimiz haradır? Azərbaycandır. Bizim üç rəngli bayrağımız var, eləmi? Ərazi bütövlüyümüz var, bayrağımız, gerbimiz, himnimiz var. Deməli, uşaqlar, bax, bizim ərazi bütövlüyümüz, yəni Azərbaycanı xəritədə görmüşsünüz də yəqin, eləmi? İnşallah gələn böyük yuxarı siniflərdə tarix, coğrafiya müəlliməni sizə daha yaxşı ərazi bütövlüyümüz haqqında məlumat verəcək. Amma müəyyən qədər sizin dərsliklərinizdə, kitablarda, yəni onlar haqqında müəyyən məlumatlar var. Bizim torpağımızın 20% artıq 29-30 ili olardı ki, düşmən tapdağı altındaydı və düşmən təcavüzkarları tərəfindən Ağdamımız, Şuşa, Füzuli, Qat, Laçın, Zəngilan,
Çıxocalı, Kəlbəcər və digər bir neçə rayonumuz erməni düşmən tapdağı altındaydı. Yəni, onlar 20% torpağımızı zəbt etmişlər. İndi bizim həmən o əskərlərimiz öz qanları, canları bahasına neynirlər? Tarix yazırlar. Yəni, onlar o torpaqlarımızı, ərazi bütövlüyümüzü bütöv olması üçün neynirlər? Bax, dünənki yağışı gördünüz mü? Hə? Amma onlar tək dünən yox, o zona, o ərazi, indi coğrafiyadan siz keçərsiniz, ora çox belə yağışlı, küləkli, soyuqlu bir ərazimizdə, o qəşəng sərin bir torpaqlarımızdır. Orada da daimi belə, yəni havası bulutlu olur, yağışlı olur. Bax, həmən ərazilərdə bizim əskərlərimiz hal-hazırda vətənə xidmətdədirlər, vətəni qoruyurlar, ərazi bütövlüyümüzü qoruyurlar. Nə üçün? Onlar qoruyurlar, canlarını fəda edirlər ki, nədir balam? Onlar bizi qorumaq üçün, bəli, onlar bizi qorumaq üçün. Çünki siz uşaqlar sağlam, azad, xoşbəxt yaşayasınız, eləmi? Siz də neynəsiniz? Yəni, alnı açıq olasınız ki, bizim nədir? Torpaqlarımız, biz bir Azərbaycan dövlətiyik, bir millətik, Azərbaycan dövləti. Amma dinimiz İslamdır, Quranımız var, eləmi? Yəni, onlar şəhadətə, ən ölca zirvədə nədir? Şəhidli şəhadət zirvəsidir. O zirvədə də yəni, fəda edirlər, vətən sağ olsun deyib, özlərini ön cəhbədə neynirlər, vuruşurlar hərbiçilərimiz. Sonra qazilərimiz var, yəqin ki, haradasa görərsiniz, gözdən əlil, ayağı, qolu, bəli, buyur qızım. Mənim atam qazi. Ay, sağ ol, Allah şəfa versin, can sağlığı versin. Yəni, görürsünüz uşaqlar, bax, qazilərimiz var, sonra hal-hazırda, indiki, bax, zaman, bu anda biz burada part arxasında rahat otururuq, yaşayırıq, yiyirik, içirik, gəlirik, amma onlar rütbəsindən asılı olmayaraq hərbidə hal-hazırda vətənin bütövlüyü uğrunda orada döyüşlərdə iştirak edən hərbiçilərimiz var, əskərlərimiz var. Elə mi? Allah onları da qorusun mərdimazardan, düşmən gülləsindən. Düzdür, şəhidlik uca zirvədir, ali zirvədir, hər kəs qismət olunur. Amma ki, yəni, bu da vətən torpağıdır. Siz də bu part arxasında müəllimənin sayəsində Qarabağ Azərbaycandır deyib, bugün sizə ilk dərsimizi bax buna həsr edirik. İndi müəllimə deyəsən şeirdir. Şeirlərimiz var, şəhidlərimiz var. Bəli, buyurun. Gərəfi şəhid qanını, ağla gərən filahla, ağla illət meydanı, ağla gərən filahla, cavanlara qıydılar, taplar hatta qoydular. Qan için doydular, ağla gərən filahla. Əyləş. Sonra? Nifətə çevirdi naxışlarınız, qanlı şəkillərdə naxışlarınız, güvvərə qərd oldu başdaşlarınız, namusu qeyrətli, naçam şəhidlər. Qanlı tarix yazır şanlı ordumuz, cümbəcüm qaydır ata yurdumuz, erməni rədd ol, cəbbəsdi durdunuz, Qarabağ bizimdir, bizim olacaq, illər çox sağ ol qızım. Sonra? Ana tarix yazır, oğul canıyla, vətən görür, duyur, öz övladıyla. Torpaqdır. Zərər yoxdur. Sonra? Arzularına baxmadın sən, həyat yolu axmadın sən. Bəylik taxmadın sən, yahar taxan şəhid. Allah bütün şəhidlərimizə rəhmət etsin. Yəni, şəhidlərimiz silahın aldı, müşkilərlərini bağırın yardı. 44 günü sürüb tarih aldı, tarih yazanlar olurlar şəhid. Sağ ol. Bu torpağa qan düşmüşür, şəhid belə tez çökmüşür. Zərər yoxdur, əyləş. Sonra?
Sağ olun uşaqlar. 3. Uşaqlar, yadınızda dışlar, biz keçən dekabr ayında sinifimizə Rüfət Maylov'un şəhid olan Rüfət Maylov Bəhramovun adını verildi sinifimizə. Gəlin Rüfət Maylov'un haqqında biraz da ətraflı məlumat verildim mən sizə. Rüfət Maylov onun insanında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik və qazilərimizə Allah can sağlığı versin. Bir diqqətlə qulaqsın, mən Rüfət Maylov haqqında sizə geniş məlumat verim. Rüfət Maylov, Bəhramoğlu Maylov 2001-ci il yanvarın 31-də Göksay rayonunun Kürdəmiş kəndində dünyaya göz açmışdır. Ailələri 5 nəfərdən ibarət olmuşdur. Atası Bəhram, anası Lamiyə, qardaşı Ləvan, bacısı Nəzrin və Rüfət. O, təhsilə 2007-ci ildə Göksay rayon Kürdəmiş kəndlən orta məktəbində başlamışdır. Məktəb illərində dərsdən qalmaq, tərbiyəsi və ədəb əlkanı ilə müəllimlərin hörmətini qazanmış. Əl qabiliyyəti ilə seçilər, elektrik işləri ilə həvəsi varmış. Evdə xarab olan elektrik avadanlıqlarını özü təmir edərmiş. Uşaqlıqda vətənpərvərlik mövzuləri kinolara çox həvəslə baxar, taxtadan atlamaq hazırlayıb, qardaşı Rəvanla oynayarmış. Rüfət 2018-ci ildə oxuduğu Kürdəmiş kənd orta məktəbini bitirir. 2019-cu ildə Rüfətə sağlış vəsiqəsi gəlir. Ailəsi Rüfəti hərbi xidmətdən saxlamaq istəsələr də o razılaşmır. Anasının söylədiyinə görə atasına deyir ki, əgər məni saxlasan, hərbi komissarlığa gedib orduya könüllü yazılacaq. Rüfət 2019-cu il aprelin 3-də hərbi xidmətə yollanır. Firküşkür qəsəbəsindəki 877-ci hərbi hissədə xidmət edir. Xidmət etdiyi vaxtlarda ailəsi ilə tez-tez əlaqə saxlayır, ailə üzvləri ilə imkan düşəndə yoxlamalıdır. Demək, ailə üzvləri də onu imkan düşəndə yoxlamağa göndərmiş. Əskərlikdə nümunəvi əskər adı qazanan Güləyüz, xoş xasiyyət və mehribanlığı ilə seçilən Rüfət idman yarışlarında birinci yerə çıxarmış. Dəfələrlə təşəkkürnamə və fəxri fərmanla təqdim edilmiş şərif lövbəsində şəkli var imiş. 2020-ci il 26 sentyabrda gecə saatlarında Rüfət ailəsinə zəng edir və atasına deyir ki, ata, sabah bizi döyüş bölgəsinə aparırlar, amma anam bilməsin. Anası ilə də danışır, döyüş bölgəsinə getdiyini ona bildirmir. 27 sentyabr 2020-ci ildə 2-ci Qarabağ müharibəsi başlayıb. Mərifət ilin əli hissəsi Füzuli istiqamətində döyüşlərə gedir. Sentyabr 28-də düşmənin artilleriyası ilə bunların hərbi texnikası vurulur. Hərbi maşını tərk edib piyada ilərləyən Rüfət Füzulinin Axanlı kəndində şəhidlik zirvəsində ucalır. Sentyabr 29-da Rüfətin şəhid olduğu xəbəri gəlir. Sentyabrın 30-da Rüfətin nəşi rayona gətirilərək böyük izdihamla doğulduğu kənd qəbristanlığı onda torpağa tapşırılır. Göcə rayon icra hakimiyyətinin başçısı, hüquq mühafizə orqanları rəhbərliyi, səfərbərlik və hərbi xidmətə çatmış üzrə Dövlət xidmətinin Göcəy rayon şöbəsi və rayon ictimaiyyəti Rüfət Maylovun dəfnində iştirak edirlər. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 sentyabr 2020-ci il 15-12-ci ay 2020-ci il tarixli sərəncamına əsasən Rüfət Maylov ölümündən sonra vətən uğrunda medalı ilə tərtib edilmişdir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ha. Allah rəhmət eləsin. Bu da bizim tarix yazan qəhrəmanlarımız. Yəni sizin sinifin adını daşıyan, yaşatdığınız. Sağ olun uşaqlar. Yeni dərs ilində müəllimə sizə, sevimlilərinizə, uşaqlarınıza
uğurlar arzulayıram. Düzdür, bir üzümüz, bir gözümüz gülsə də, bir gözümüz ağlasa da həyat davam edir. Bugün onların ruhu şad olsun ki, rahat olsun ki, siz part arxasından rahat dərslərinizə davam edin. İnşallah onların aldığı bu 29-30 ildə olan vətən həsrətinin, ərazi bütövlüyümüz uğrunda canlarını fəda etməklərini siz də gələcəyimiz olan gənclərimiz, uşaqlarımız inşallah siz də yəni sevə-sevə o torpaqları qoruyun ki, neynəsin, onların ruhu da rahat olsun. Sağ olun müəllimə, sizə də yeni dərsiniz mübarək, uğurlar. İnşallah növbəti tədbirlərdə görüşərik. İnşallah. Sağ olun. Sağ olun.